Afak'ta ilk defa bir dostumdan eşitmişim. Ve hem dostum Türkiye'li olup ve ben məsləhət gördü Afak'ını. Ben de təəccübləndim ki, Türkiye'nin Azad Fikir Universiteti hakkında bir məlumatlar ama benim məlumatım yoktu. 2 yılından evvel oldu. Azad Fikir Universiteti mənə görə azad insanların bir şəbəkəsidir. Və cəmiyyətdə özümü daha yəni bədbin hiss etməmək üçün bu şəbəkədə olmaq mənim üçün xoşdur. 4 il ərzində universitetdə eşidə bilməyəcəyimiz mühazirələri, müzakirələri və mən əslində çox istəyərdim ki, axı bu gün sırf layihə çərçivəsindən çıxsın və təhsil, Azərbaycan təhsil sisteminə, yəni xüsusilə də ali təhsil sisteminin bir tərkib hissəsi olsun. Mən inanıram ki, bu vasitə ilə biz doğrudan çox yaxşı mütəxəssislər yetişdirə bilərik. Burada mən özümü narahat hiss eləmirəm. Burada dostlarım var, burada çox sevdiyim professorlar var, burada həmkarlarımı görə bilirəm. Mən də dostlarımın ünsiyyətin məkanıdır. Görə bilmədiyim adamları burada görürəm. Özümü çox doğma və rahat hiss eləyirəm. Ona görə həm də yeni nələrsə öyrənmə imkanımdır. 4 il oxuduğum universitetdə görmədiyim mühiti görürəm burada. Fərqli fikirlər, diskussiyalar, yəni sən sual vermək üçün icazə almalı deyilsən, sən gecikdiyində danlanmayacaqsan, rahatsan, istədiyin mövzunu özün seçirsən, gəlirsən, istədiyin hətta qarşındakı insanı tənqid edə bilərsən, fikirlərlə razılaşmaya da bilərsən. Bunları görməmişdik biz 4 ilimizdə. Amma burada rahatam mən burada, çox rahatam, rahatlıq tapmışam burada. Məsələn, jurnalistikada olur ki, universitetdə bilmədiklərimi gəldim, burada öyrəndim mütəxəssislərdən. Belə hər mövzuda yeni-yeni şeylər öyrəndim. Özünə görə çox yaxşı mövzular qoyur, yəni aktual mövzular qoyur. Mən də ixtisasım jurnalistik olduğuna görə, mən daha çox media sahəsində maraqlandığıma görə çalışıram ki, mediada, yəni mühazirələ media sahəsində olanda gəlim. Amma siyasətdir, digər iqtisadiyyatdır, mədəniyyətin özüdür ki, olanda çalışıram burada olur. Axıda mən öz fikirlərimə daha gözəl qarşılıq ala biləcəyim bir yerdir. Daha rəngarəng olmasını, imkanlarınızın çatdığı qədəricə daha fərqli insanları dəvət etməyinizi istəyərdim. Məsələn, universitetlərdə ola bilərsiniz. Orada sorğu keçirə bilərsiniz, hansı müəllimlər daha çox bəyənilir. Ola bilsin, hazırda tanınmırlar, amma mən əminəm, inanıram ki, elə müəllimlər var. Dəvət edə bilərsiniz. Açıq, əslində burada, əgər Azad Fikir Universiteti məkanı deyilirsə və biz burada qısa da olsa, bəzən olur ki, ürəyində deməksə vaxt çatmır, dostlarla bölüşürsən, müəyyən bəzən suallar olur və bu baxımdan əslində mənim niyyətim də heç də kimlərəsə mani olmaq deyil, sadəcə qısa da olsa, sakit də olsa, belə deyək, diskussiya aparmaqdır. Bəzən düzdür. Bəzən bəlkə nəyəsə qaçırdıran mühüm bir şey, amma onu da paylaşmasam mən elərə belə deyim. Belə, həm də maraqlı müzakirələr, bilgilər. Mən jurnalist olduğuma görə hər yerdə bilgi axtarıram, hər yerdə çəkilişlərim üçün mövzu axtarıram deyə AFU da bir mənbədir. Müxtəlif burada interaktiv müzakirələr var, amma müxtəlif düşüncəli insanlar, əşit qütblər, demokratiya və demokratiya əşit olan qütblərin burada konkret debatları olsa daha maraqlılar bunun üçün. Bu bir ictimai missiyadır və hesab edirəm ki, həm də çox faydalı missiyadır. Çünki bizdə enerjisi toplanmış çoxlu gənclik var, amma bu enerjini nəyə sərf eləməli, necə sərf eləməli, bunlar bizdə ciddi problemlərdir. Bizim özümüzü ifadə üçün, özəlliklə gənclərin özünü ifadəsi üçün çox ehtiyacı olan bir şeydir. AFU-da bizim indiki müasir dövrümüzün ən belə progressiv düşünən insanlara çıxış edirlər. Müxtəlif sahələrə dair, təkcə media deyil, demokratiya ilə bağlı, iqtisadi inkişafla bağlı, ümumiyyətlə cəmiyyətdə gedən proseslərlə bağlı. Fərqli fikir mübadiləsi, mübahisələr, polemika, debatlar istər-istəməz həqiqəti və gerçəyi duyma duyğusu yaradır. Yəni, buna can atmanın özü çox böyük bir şeydir və bu məsələdə AFU-nun missiyası hesab edirəm ki, günümüzün ən ciddi missiyalarından biridir.